5-1-3-4-0-9-8 çoklu elementlerini istifade etmeyle 500'den böğüş 5'e bölünen neçe 5 rakam adet yazmıyorlar. Ha, 500'den böğüş değilse demek bu 500 mindi, sen yazdılar onu. 5 rakam adetlerde 500, bir de yanında çift sıfır olmalı. 500 binler. 5 rakam adet diyende 5 tane rakam olmalı. Yani orada sef düşürdü. 500'den büyük 5'e bölünen netçe 5 rakam adet yazmıyorlar diyor. Ben örtez yazıp ki rakamlar çeşitlenebilir. Rakamlar çeşitlenebilir diyor. Demek biz 5 binden büyük adet üretmeliyiz. Ve 5'e bölünen olmalı. Ona göre 5 tane bir daire çekeriz. 2, 3, 4, 5. 5'e bölünmesi için sonu 5'e bölünme elementi yeterli. Sonu 0 veya 5 ile biterdiler. 5'e tam bölünür. Bəli. Bir daha sonu 0, bu da 0 olabilir. Yani son rakam 0. Demek bir bura dairelerin içinde yine derim. Sayılar yazırız. Ha. Bu da son rakam bir tane 0 olabilir. Yani son rakamı bir tane 0 yazabiliriz. 1 yazabiliriz. Oldu mu? Bir de şuralar. Bu 500 binden böyle olmalı. 5 milyon yok, 50 milyon böyle olmalı. Böyle olacak, 50 milyon. 50 milyon böyle olması için demek bu 5'ten böyle adet olmalı. Ya 5'in özü de olabilir, plus 5 yoktu diye. Biz iç rakam demek 9 olabilir. Bunların içinde. Bir 8 olabilir de. Demek 2 tane de burada yerleşebilir. Oldu. Burada neyse tane adet var? 1, 2, 3, 4, 5, 6 tane. 6 tane cəmi rəqəm var. Şuralar alt burada deyir ki rəqəmlər təkrarlanabilir. Rəqəmlər təkrarlanabilirsə deməli burada o günkü kimi deyil da bu. Mən deyirdim ki məsələn 6 tane rəqəmdən ikisi getdisə qaldı yerdə neçə tanəsi? 4 tanəsi. 4 tanəsi bura yazırsa ki burada 3 tanəsi yazmalıyıq, bura 2 tanəsi. O rəqəmlər Bəli. təkrarlanmayan olan hala aiddir. Rəqəmləri təkrarlanabilir deyirsə say burada sabit qalacaq. Say sabit qalacaq. Deməli məsələn bu ikidən biri buradan sıradan çıxarmayacaqsınız. Yəni bir burada da gələ bilər. Çünki deyir rəqəmləri təkrarlaya bilər deyir ona görə. Deməli uşaqlar burada dedi 6 tane rəqəm var. 6 tane rəqəm varsa, deməli 6 tane rəqəm varsa 3 6. Deməli burada da 6 tane rəqəm yaza bilərik. Yəni bunların hər hansı birini yaza bilərik. Bu sıra düzə bilərik. Burada da 6 tane rəqəm yaza bilərik. Burada da 6 tane rəqəm yaza bilərik. Amma rəqəmlərə təkrarlanan bilməz desəydi, o ikisi getdi. 6 tane rəqəm var, ikisi getdi. Qaldı 4 tane rəqəm. Burada 4 yazacaqsınız, 4 say. Burada 3 say, burada 2 say yazacaqsınız. Bak orada diqqətli olun. Neyse. Heç nə. Bundan sonra bunları götürüb bir-birinə vurmalıyıq. 2 vurulsun, 6 vurulsun. Sayları bir-birinə vurursunuz. Vurulsun 6, vurulsun 1. 6, 2 vurulsun, 6'ın kubu 216 edir. 12, 1 ya da 512 edir. Neydi? Bir de bir şey edir. Yoksa, səhv 12, 1 ya da 432. 532 ya. 400, 400. 400 değil, 400. Ben ne yazdım? 432 ya, neyse, ondan da. Şuralar burada deyir ki, tepeleri verilmiş noktalarda olan neçə qabarıq 4 bucağlı çekme olan. Qabarıq 4 bucağlı. 4 bucağlı biz bilirik ki, 4 tepe noktası var da. Bu adlandırıq A, B, C, D. Burada E, F, G, H, bu da olsun K. 4 bucağlı cəhət edirsə, demək 2 tepe noktası burada olmalı. 2 tepe noktası burada olur. Çünkü karşı-karşıya bir düz kat üzerinde 4 tane noktadan birleştirip kuramamalıyız biz. Belə qura bilərik de məsəl üçün. Bax belə 4 bucaqlı. Deməli burada yer dəyişmənin burada anlamı var. Yani burada yer dəyişmə anlamı yoxdur burada üzr istəyirəm. AB ilə BA deməli anlamı yoxdur. Deməli burada biz müxtəlif ad çoxlar cədirik. Deməli burada neçə tane nöqtə var idi bu bir düz kat, bu düz kat üzerinde? 4 tane. 4 tane Dört tane. nöqtədən neçəsini seçdik? İkisini. Bilsin. Bəli. Yani yine burada AB, BA demeyen anlamı yoktursa, demek bu kombinizondur. Yani Bəli. nokta basıyor. Vurulsun. Bu plan birleşmesinden 4 bucağı çıxardırsa, vurulsun yazmalıyız. Yani əlaqəli ona göre. Burada neyse nimet var idi? 5 tane. 5 tane tepe noktadan. İkisini de buradan seçelim. İkisi. Bəli, vəssalam. Daha sonra hesabını yesin. 4 faktora bölünsün. 2 faktora. Bir de bunların farkı. 2 faktora vurulsun. 5 faktora bölünsün, 2 faktora vurulsun, 3 faktora. 4 faktoranın biri 2 faktora göre açsa, 2 faktora vurulsun, 3 vurulsun, 4 demektir. 2 faktora 2 demektir. Vurulsun 2 faktora. Bura, bu 5 faktora, 3 faktora göre açsa, bölünsün 2 faktora, 2 faktora yeniden 2 demektir. Vurulsun 3 faktora. Bula getdi, 2'den 4 kısa gelir, 2 kalır burada.
2 faktörden 2 faktöre getdi. 2'den 4 kısa gelir. Bu da karşı. 3'ü çeviren 6. 2, 12, 5. 60 yedir. Neyse bile bir şeydir. 60 tane. 107. Çevre üzerinde mesela bu noktalar verilirdi. Arzı değil, geyde olmuştur. Yani çevre çekiyor. Allah arzı geyde değil. A, B, C, D, Y, F, olsun H, B'lerden bir noktalar. Sonra da tepelerinden ikisi A ve B noktalarında olan neyse 5 buzağı çekmiyorlar. Aha. Demeli 5 buzağın biz bilir ki 5 tane tepe noktası var. İkisinin bu zanet edilir. A ve B noktası zanet edilir. Kalanların ise bu çevre üzerine götürmeliyiz. Mesela bir tanesini çekeyim. Yani 3 tane tepe noktadan buradan götürürüm. Böyle. Baba özü 5 buzağı. 1, 2, 3, 4, 5. Kaba 5 buzağı. Yani bu 2 nokta burada daimi kalacak. Daimi sakin diyen burada. Cəmi neçə nokta var uşaqlar? Bu 2 noktadan çıxdıq. Qaldı 1, 2, 3, 4, 5. Yani bu tərpənməz tərpənməz də o bu qalır. Bunu saymırsınız da, sayı almırsınız. Bu həmişə belə qalacaq. Yani bütün 5 bucaqların təpə noktalarından ikisi AB-nin üzərində olacaq. Deməli yerdə qalan biz 3 dənə nöqtəni, 3 dənə nöqtəni C, D, Y, F, H-nin arasından seçirik. Yerdə qalan 3 dənə nöqtəni. Yerdə neçə dənə nöqtə qalır? 1, 2, 3, 4, 5 dənə. Kombinizon 5'ten neçesini seçirik? 3'ünü. Bu da kombinizon olacak. Çünkü burada SDY dedim veya YDS dedim. Bunun anlamı yok da. Ona göre müxtəlif çok olacaktır siz. Bu da 5 faktörler bölünsün. 3 faktörler vurulsun. 2 faktörler. Bu da 3 faktörler vurulsun. 4 vurulsun. 5. Bu 3 faktörler vurulsun. 2'dir. Lagedir. Lagedir 10. Ve son. Tarih. Deyir, biliş yarışmasında bir komandanın 9 üzvündən 5'i iştirak etməlidir. Bir komandanın 9 üzvündən 5'i iştirak etməlidir. Seçilən 5 nəfərdən də ikisi kapitan və 10 köməkçisi olmalıdır. Seçim neçə fərqli üsula yerinə yetirə bilər? Deməli uşaqlar, 9 dənə üzv var bir komandada. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Bunların adları var. Arif, Babək, nədir adlar? Cəfər, Dəmir, Elşan, Əhməd, Fərid, Məmməd, Nur Məmməd. Nəsə belə adlar. 9 dənə adam var burada. 9 sayda. 9 dənə adamdan 5-i de 9 biliş yarışmasında bu bir komanda 9 üzvünün 5-i iştirak etməlidir. 5 tane adam lazım bizə. Yarışda iştirak eləmək üçün. 1, 2, 3, 4, 5. 5 iştirakçı. Oldu. Seçilən 5 nəfərdən də ikisi kapitan və onun köməkçisi olmalıdır. Deməli, kapitan 5 nəfərdən də ikisi, deməli 5 nəfər seçilməlidir. 5 nəfər seçiriksə əvvəlcə bir dəqiqə. Bunların ikisi bir kapitan olmalıdır, bir də onun köməkçisi. Köməkçisində ya yəni, muavin kimi yazında muavin kimi olacaq. Aha. Qalan üçü yəni normal iştirakçı olacaq. Burada uşaqlar deməli nə edəcək? Ben 5 nəfəri biz 9 nəfərin içində seçirik. Burada ucu yer dəyişmə etməyin anlamı yoxdur. Yox, var. Var, yox, yoxdur. Çünki biz burada, deməli bir dəqiqə. Vay, deməli, vay A, B, C, D, Y. Tutaq ki, ilk 5 nəfər buradan seçmişik. Burada A, B, C, D, Y demişik və ya da yer dəyişmə eləməyin heç bir anlamı yoxdur. Deməli, burada müxtəlif ad çoxlanacaq dedik. Kombinizon 9-a neçə? 5. 5'ini seçirik. Bu kombinizon 9'dan 5'ini seçtik. Elə bu 5 nəfərdən də 5 nəfərdən ikisi olacaq. Biri kapitan olmalıdır, bir də onun köməkçisi olmalıdır. Deməli vurulsun kombinizon 5 elementdən. Deməli bu kapitan və köməkçisi deyirsə, burada deməli biz artıq deməli bərabər at çoxlayacağıq. Kombinizon olmayacaq, bu permutasiya olacaq. Çünki burada demişdi ya, axı ki, olan yer dəyişmə, məsələn, burada Arif'i Babək götürmüşəm. C, D, Y. Ola bilər ki, Babək, Arif. Babək kapitan olar, Arif köməkçi olar. Burada yer dəyişmənin anlamı var deyə, oca artı olur permutasiya. Yer dəyişmənin mənası var. Oca siz burada bərabər at çoxlayacaqdırsınız. Bu 5 dənədən. Bu 5 dənədən ikisinin. Bərabər.
Bu 9 faktöriyel bölünsün, 5 faktöriyel vurulsun, 4 faktöriyel vurulsun, 5 faktöriyel bölünsün, bulan fergi. 5 ile 2 fergi 3 faktöriyel. Bu 9 faktöriyel 5 faktöriyel göre açırıq. 5 faktöriyel burada ixtisar gidir, en güzeli. Deməli, kaldı burada ne? 9 faktöriyel 4 faktöriyel göre açsa, 4 faktöriyel vurulsun, 5, bura 6, vurulsun 7, bura 8. Vurulsun bir de 9, bölünsün 4 faktöriyel, 3 faktöriyel de 6 deməkdir. Bunlar gedir ixtisar. Deməli, bunlar vurur. 5'i 7'ye vuranda 35, vurulsun 8, vurulsun 9. 35'i 8'e vuranda 0,4 yadda. 5 ile 8'in 40, 0 ile 4 yadda. 5 ile 3'ün 10, 8 ile 3'ün 24, 28. Düz lazım, 280. Vurulsun 9, 0, Teyzem. neçə? 2520. Ha, cevap deyirsiniz, siz deyən gün vurumda mıydı? Peki vurma bilmir ama. 2520. Ay canım vay. 18, 7, 7, 2520. 2520 eləmir. Evet. Bak yenə kaptan ve köməkçisindən söhbət gedirsə, ucu burada siz per... Demek 5 nəfər hardan seçdik? 5 nəfər, 9 nəfərin içindən. Burada ucu biz müxtəlif açıq olacaq. 5 tane nümayəndə seçirik sadəcə. 5 tane nümayəndə götürmüşəmsə, bunların özünün arasında yer dəyişmək anlamı yoxdur. Demek kombinizondur. Vuraq ve burada bir tane hokka verir. Deyir, bu 5 nəfərdən ikisini bir kaptan biri köməkçi olacaq. Kaptan köməkçi seçəndə burada bulan yer dəyişmək eləmənin anlamı var artıq. Arif'e kaptan demişəm. Tutaq ki, Babək'e köməkçi demişəm. Ola bilər ki, Babək'e bu səfər kaptan deyəm. Arif'e köməkçi deyəm. Burada yer dəyişmək anlamı varsa, demək bu 5 elementin içindən de 2 tanesinin bərabər çoxluğu cədirik. O da olur permütasiya. Bərabər çoxluğu cədir sizə. Bunlar bir-birinə əlaqəli deyə bir-birinə vurursunuz. O da olur filmin sonu. 111. Çevre üzerinde 8 müxtəlif nöqtə qeyd olmuşdur. Başlanıcı ve sonu bu nöqtələrdə olmaqla neçə vektor çəkimi olar? Aha. Bu çevirəmizdir. 8 tane nöqtə qeyd edək. 1, 2, 3, 4, 5, 6, 7, olsun 8. A, B, C, D, Y, F, G, H. De, ne deyir burada? De, çevre üzerinde 8 müxtəlif nöqtə qeyd olmuşdur. Başlanıcı ve sonu bu nöqtələrdə olmaqla neçə vektor çəkimi olar? Aha. Uşaqlar, vektor biz bilirik ki, istiqamətlənmiş düz xətt parçasıdır. Yəni, bu istiqamət var. Yəni, burada yer dəyişmənin anlamı olacaq. Məsəl üçün, bu parça olanda, məsələn, bunlar bir birləşdirəndə, B-C parça kimi baxanda, bu B-C parçasında, deyir, B-C, məsələn, deyirdim ki, B-C parçası dedim veya C-B parçası dedim. Ne anlamı var ki? Heç bir anlamı yoxdur. Eyni şey bildirir da. Məsafəni bildirir. Amma vektor elə şey yoxdur axı. Vektorun təpə nöqtəsinin tərsində dedinsə, məsələn, BC vektorun koordinatları normalde 4, 2-dirsə, CB deyəndə olacaq koordinatlar mənfi 4, mənfi 2. Yəni demək istədim budur ki, burada bunun yerləşmə etmənin anlamı var. Bir dənə BC vektor çəkmisənsə, BC vektor demisənsə, sonra vektorun ağzını bu tərəfə çevirsən, olacaq CB vektoru. Başa düşdünüz nə deyirəm? Yəni burada yerləşmə eləmənin anlamı var. Vektorunda biz bilirik ki, bir başlanış nöqtəsi var, bir son nöqtəsi var. Bu çevre üzerinde 8 tane nöqtə var. 8 nöqtədən 2-2 qruplaşdırıb biz nə cədirik? Vektor cədirik. Amma müxtəlif açıqlıqlar yox, bərabər açıqlıqlar. Divinoy, iki qat. Yenə deyirəm, müxtəlif açıqlıq cətmir vektorda. Bərabər çoxluqlar cədirik. Bərabər çoxluqlar cətməyində anlamı var. Çünki BC vektor ayrı anlayışdır. CB vektor ayrı anlayışdır. Deyəmədim, ey sənə. Demek permütasiya olacak. Beraber çoxluğa cədiriksə, məsələn, B'de vektor deyirəm. Bir de belə deyə bilərəm. DB vektor deyə bilərəm. Görürsünüz, beraber çoxluğa cədir. Görürsünüz, beraber çoxluqlardır. Ama qiymətçi bunlar fərqli-fərqli qiymətlərdir. Yəni, bunların anlamı var, mənası var. Permütasiya 8'dən 2. 8 faktora bölünsün, 2 faktora vurulsun, 6... üzr istəyirəm, bunlar fərqlidir. Kombinizonu çəkdim, 6 faktoriyal. Bunların fərqi. 8 faktoriyel 6 faktora göre açsaq, 6 faktora vurulsun 7, vurulsun 8. Bölünsün 6 faktora. 56. Olacak 56. Vektor deməsəydi, vektor deməsə, sadəcə desək ki, parça qurun və düz xətt qurun, o başqa məsələdir. Onda kombinizonu işləyəcəkdik. Bəli. Diqqətli olun uşaqlar. Vektor gördünüz, bilin ki, permütasiyadır. Vektor bərabər permütasiya. Doğrudur. Qutuda müəyyən sayda yaşıl, 4 sarı və 6 qırmızı çörəcək var. Yaşıldan sayını vermir. Yazıq X yaşıl, 4 sarı,
Altı kırmızı. Eyni zamanda çıxarılan iki kürəciyin eyni rəngli olması halların sayı 56, 57 olarsa, əvvəlcə qutuda neçə yaşlı kürəcik var idi? Uşaqlar, deməli, qutuya baxmadan iki kürəcik çıxarırlar, ikisi eyni rəngli olmalıdır. Eyni rəngli olmalıdırsa, deməli, bunların hər ikisi yaşlı ola bilər, hər ikisi sarı da ola bilər, hər ikisi qırmızı da ola bilər. Yəni, burada üç müxtəlif yəni, hal var. Elə bir, deməli, cəmi neçədən burada şarp şey var, kürə olacaq, kürəcik olacaq. Cəm bunların sayı qədər. X plus 4 Ampul. plus 6. Bu da olacaq X plus 10. X plus 10 dənə kürədən, X plus 10 kürədən. Ola bilər ki, seçdiyimiz ikisi, yox, X plus 10, bu Yani. sadə S. X, bax, şuala, bu seçdiyimiz iki kürənin ola bilər ki, ikisi nə ola bilər? Yaşlı ola bilər. X dənə kürə, elə bil ki, yaşlıdan seçmişik, da, belə deyək. X dənə kürədən ikisi yaşlı ola bilər. Ola bilər ki, 4 dənə sarı kürədən ikisi sarı ola bilər. Ola bilər ki, seçdiyimiz iki kürədən iki kürə qırmızı ola, o da 6'dan 2 ola qırmızı. Bərabərdir. Yəni ayrı-ayrı hallarda veyalar var burada. Veya deyiriksə topluyuruq da, yəni demişdim. Yəni ikisi yaşlı ola bilər veya seçdiyimiz ikisi sarı ola bilər veya seçdiyimiz ikisi qırmızı ola bilər. Qırmızı 6'dan 2'dir, sarı 4'dən 2'dir, yaşlı da 2'dən 2'dir. Eşitdim. Bunların cəmi verir 57'dir deyir. Ümumi hallar sayı 57'dir. Deməli bu olacaq x faktora bölünsün, 2 faktora vurulsun, x minus 2 faktoriyal. 4 faktora bölünsün, 2 faktora vurulsun, bunların fərqi 2 faktoriyal. Bu da 6 faktora bölünsün, 2 faktora vurulsun, 4 faktoriyal. Bərabərdir 57. Bundan sonra bunu sadələşdirəcəyik. Böyük kiçiyi görə açacağıq. X minus 2 faktoriyal sürəti. Üstünə bir gələ artıq x-ə doğru gəlirik. Bunlar x-ə gedəcək heç. Plus 4 faktoriyal 2 faktora görə açsa, 2 faktora vurulsun, 3 vurulsun, 4 deməkdir. Bu 2 faktordan biri qalsın burada. 2 faktoriyal da 2 deməkdir elə. Bu 6 faktoriyal 4 faktora görə açsaq, 4 faktora vurulsun 5, vurulsun 6. 2 faktora 2 deməkdir, vurulsun 4 faktora saxlayaq olduğu kimi. Bərabər 57-yə. Burada deməli qaldı məxrəcə 2. 2 də x kvadrat çıxılsın, x vurub açırsınız, plus. Plus. Burada 2 faktora x-a gedir, 12, 12, 2 bölən 6 edir, plus. Bu 30, 15 edir, bərabər 57. Nə oldu, səhv yazdım. Xeyr, xeyr. Mən danışan, nə danışırsın? Deməli, bu 6-nı 15 yerinə edəcək 21. 57-dən 21 çıxanda qalacaq 57 20 36. Bu 2 vurma məxrəcini azad edəndə x kvadrat çıxsın 2 72 edəcək. Çıxaq 72 bərabər 0. Sürət yazdım. Bu da oldu çevirmiş kvadrat yəni. Köklü hasil olmalı. Mənfi 72 cəmi olmalıdır. Müsbət 1. Bu da olacaq 9. Müsbət 9, mənfi 8. Mənfi 8. Bu olmaz. Bunu götürəcək. Yaşıl kürəciyin sayı olacaq 9 dənə. Bu soru ki, kutuda değil, evvelce neçə yaşlı kürəcik var idi? 9 tane. Kutuda en sayılı yaşıl, en sayılı yaşıl, en yaşıl ve M sayılı kırmızı var, kürəcik var. M kırmızı, kısa yazıram. Kırmızı. Ve 8 sarı kürəcik var. 8 tane sarı var. De, eyni anda çıxarılan 3 kürəciyin, eyni anda 3 tane kürəcik bir hop çıxarırıq. 3 tane kürəcik çıxarırıq. 3 tane kürəciyin üçünün de müxtəlif rənglərdə olduğu halların sayı 40 olarsa n plus n cəmi tapın. Üçü de müxtəlif halda olmalıdır. Yani heç bir eyni rəngdə olmasın. Mesela bu yaşıl olsun, yaşıl da y, bu qırmızı olsun, q, bu da sarı olsun, s. Demek hərəsinin bir dənə düşür. Hərəsindən düşür bir dənə. Ama burada veya olmayacak. Veya olmayacak. Çünkü bunlar bir yerdədir. Yani ayrı-ayrı hallara bakmırıq. Bu bayağı başka tema idi. Yani burada bayağı dedi ikisi seçtiğimiz iki kürəcin ya en renkte olsun ya yaşlı olsun ya kırmızı sarı. Burada onu demir daha. Burada konkret deyir ki 3 tane kürəci seç. Biri yaşlı olsun, biri kırmızı olsun, biri sarı olsun. Konkret deyir. Onda K-10 yaşlı nesi halda en? En haldan bir denesi ne olmalı? Yaşlı olmalı. Burak, çünkü bunlar bir yerde de bu kek gül kimi ediler. Hep gül O, dip,
Puchetti güzel dedi. İyi yaptınız ya. O birisi oldu. Onun için bu. Kamizon M elementi yani. M sayıda. Bir tanesi kırmızı olmalı. Herhalde bir tane daha. Bir tane. Vurulsun. 8 tane sarıdan da bir tanesi sarı olmalı burada. 8 tane. Beraber bulan halların sayısına vermişti. 40. Bu ben bayağı, o gün size düstur yazdığımda kamuza en elementinin bir olanında cevap en olur. Hep en üstü bir için bakarız. En vurak en. Vurulsun 8 beraber 40. En vurak en beraber olacak 5'e. Aha. En vurursa en 5'e beraberse burada en sayı ifadedir. Hansı aletler hansı 5 ile natural aletlerde olduğu için. Yani bunlar natural aletlerdir. Beşten bir. 5'ten 1. Ya buna 5 yazarsın, buna 1 yazarsın ya da buna 1 yaz. Fark edemem. Taş bu 5'te, bu da 1'di. Veya da 1 vursun 5. Aynı şeydi. Bize n plus n cemini soruşurdu. N plus n ile beraber olacak. 5 plus 1 beraber olacak ise 6. Diyagramda 3 torbadan verilmiş A ve kare kürelerin sayı verilmiş. Diyagramda 3 torbada verilmiş A ve kare kürelerin sayı verilmiştir. Ne diyor? Bir bu torbaların her birinden aynı zamanda bir küre çıkarılır. Onların üçünün de aynı renkli olmasının mümkün olan sayı tapın. Burada şu anda torbaların nömre... Daha ben bu şekilde çekmiyorum ama orada görürsünüz. Birinci torba, ikinci torba, üçüncü torba. Birinci torba. İkinci torba. Bir de üçüncü torba. Bunlar ayrı ayrı torbalar. Demem bunların orada alınan, elverişli alınan sayı toplayacaksınız. Burada çerpisi damalar A küreden ifade edilir. İşte bir damalla kara küreci. Birinci torbada demeli A küre A kara. A'lar 7 tanedir. Karalar da 3 tanedir. İkinci torbada A ve karaya çeşitlik. Yani burada sabrına yazma lazımdı. Hoppan düşme olmaz burada. A 8 tanedir. Kara 10 tanedir. Bəli. Yine üçüncü torba. Ah, bak bir de seligal yazsanız her şey gözünüzün karşısında olacak. Üçüncü torba da ah demeli 3 tane değil. Kara 6 tane. 6 tane. Demeli diyor ki şu an 3 demeli A ve karşı. Bu torbaların her birinden en zamanlı bir küre çıkarılır. Her birinden bir tane küre çıkarılır. Her birinden. Ayrı hafta. En zamanda. Tarak çağırırsan 3 tane. Öyle bir şey. Bizim 3 tane elimiz yoktu daha. Bir tane kimimiz bile götürür. Ben götürdüm, bu elim götürdü. Başka bir adam da bir elini saldı. Oradan torbadan küre götürdü. Eyni anda. Diye onların diye üçünün de eyni renkli olmasını mümkün olanların sayını tapın. Aha. Eyni renkli. Bu torbada, birinci torbada olabilir ki bu götürdüğümüz küre eyni renkli olsun deyir. Ta ki burada A çıkıyor. A çıkırsa olacak 7'den neçe? 7'den bir tane çıkarmışsan bir A olacak. Plus. Olabilir ki ikinci torbadan da A çıkıp en renkli değil. Görür ki 3 tane en anda küre çıkarmadı. 3 tane en anda küre çıkarmadı. Bu gel bile yazar. Kombinezon 7'den bir. Hamısı A'dır tutar ki. Bu da kombinezon 8'den bir. Bu da A'dır. Bu da A olmalıdır. En renkli olmalıdır. Başa düşdünüz nə deyirəm uşaqlar? A olsun. Deməli 10'la ne olsun? 10 yox, 3'ten. Üzr istəyirəm. Bu da A 3'ten adaxır. 3'ten 1. Və bunlar vuracaqsınız. Niyə bunlar bir-birinə əlaqəlidir? Çünki dediyim axı ki, yani bir buket güzeldir. 3 tane kürə çıxarmışsınız. 3 de eyni rəngdə olmalıdır. Plus, uşaq veya. Ola bilər ki, çıxardığınız 3 kürənin hər üçü qara olar. Uşaq bu başqa bir haldır. Bu başqa bir situasiyadır, belə deyək. Onda kombinezon qara 3'ten 1, kombinezon 10'dan 1 qara olmalıdır. Burada qara 6'dır. Kombinezon 6'dan 1. Yine bunların arasında vurma olmalıdır. Yani elə yazdım ki 6'da düşdüyünü görə bilərsiniz. Bərabərdir. 7'den 1 zat olanda vururduq da. 7, 1, 7 edir. Vuraq 8. Vuraq 3. Plus 3. Vuraq 10. Vuraq 6. Eşlən burada başlayırız hesaplama. 7 8, 7, 8'e vuran 56, 56, 3'e vuran 18, bir da oh, 168 değil, ne edir? 168. Plus 30, 180 de bu edir. Bu da beraber olacak. 8, 14, bir ya da 2, 340. 348. Səhv yazdım, 348 edemeyin.
Düzdür. Çevre üzerine A noktası ile dahil olmakla en pürüzsüz bir sayıda muhtelif nokta kaydedilmiştir. Aha, A noktası ile dahil olmakla değil, en pürüzsüz bir sayıda muhtelif nokta kaydedilmiştir. Tepelerinden biri A noktasında olan, üçbucak olan sayı 36 olarsa eni tabanı. Sonra bak çimenci de çevirelim. Yani çevre çekerek. Bu en pürüzsüz bir nokta, en pürüzsüz bir sayıda noktadan biri A noktasıdır. Ya ben o en pürüzsüz bir sayıda nokta var da cemeyin. Onun biri A'sa, bu bir gitti kaldı bir tane en. Geride kalan noktalar sayı en sayıda olacak. Yine en sayıda nokta biz birbiri de ne kadar? Birisi nokta gidecek. Birbiri şu 5 tane de 4 tane neyse. Yanına bir 3 4 her bir toş kala vurak bir nesline. Birbiri de bu en sayıda ne kadar? B, S, D, Y, F, C, H. Bu saymayın ha. Ya ama bilmiyorum ne kadar diye. Ben telefonu yazmışım. Demek yerde kaldı enden nokta. Yazalım kalan noktalar. Kalan noktalar. Kalan noktalar ne kadar oldu? En saydım. Demek burada diyor ki tepe noktası A noktası olmakla üç bucaklar kurur. Bu üç bucakların sayıda ne kadar diye 36 tanedir. Mesela sonuç olarak yani bu üç bucağın da biz bilirik üç tane tepe noktası var da bu yetimin. Bunun bir tepe noktası A'nın üzerine kalsın diyor. A noktasına kalmakla diğer noktalar ne? Diğer noktaları, diğer iki noktanı. Yerde kalan en sayıda noktadan seç. Ben ağzımla diyorum. Ben ağzımla diyorum. Diyorum yerde kalan iki tane noktanı. Yerde kalan iki tane noktanı. En sayıda noktanı seç. Onun net olacak. Yattılar. Bilmiyorum. Kombinasyon olacak temelli. Kombinzon olacak. Kombinzon neyse elinden elementlerden En neyse seçecek kişiyi. denemekten çıkmamalı Bel. kesini. Bel. Aysa. Çünkü biri A noktasına kalacak. Sonra mesela A, C, C olacak bile. Yine A noktası. Yine C, C'nin en sayıda noktasını seçtin. Beraber ne verir bunun sayını? Ne verir ben bu sayını? 36. Bu da oldu tendik. En faktöriyel bölünsün. 2 faktöriyel vurulsun. En çıksın 2 faktöriyel. Beraber 36. Bu burada turlayalım. Başta hülleyelim. Bunu sürüştüreceksiniz. En çıkar 2 faktöriyel. Vurak. Bunun bir gelir. Olur en minus 1. Vurak en. Bölünsün. 2 faktöriyel 2 demekti. En çıksın 2 faktöriyel. Beraber 36. Heçten. Bunu böyle kısa yaparsınız. Bu məxrəc bir çarpaz buranda en kvadrat çıxaq en çıxaq 72 beraber 0. Bu en dəyişən asılı kvadratik. Hasil olmalıdır. Mənfi 72 cəmi olmalı müsbət 1. Mənfi 8. Ay sağ ol. Mənfi 7 Mənfini götürmürük. götmürük 9. Yani. Bizden ne soruşurdu? Elə 9. noktaların sayısı ne istedi bizden? Hiç bakmadı. Belə budur, belə budur. En tapdıydı. Hə, en olacak 9 9. Yani. Bəli.